Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbinin fizika müəllimi Bağırova Aynura. Bugünkü dərsimizin mövzusu xüsusi istilik tutumudur. Bilirsiniz ki, cisim qızarkən ətraf mühitdən aldığı istilik miqdarı və yaxud soyuyarkən ətraf mühitə verdiyi istilik miqdarı asılıdır cismin kütləsindən, onun hazırlandığı maddənin növündən və temperaturunun dəyişməsindən. Görəsən, bu asılığı düstur şəklində ifadə etmək olarmı? Bugünkü dərsimizdə biz istilik miqdarının adı çəkilən kəmiyyətlərinin asılılığını ifadə edən düsturla tanış olacaq. Təcrübədən müəyyən olunmuşdur ki, 1 kg suyun temperaturunu 1 dərəcə artırmaq üçün 4200 joul, həmin kütləli kerosinin temperaturunu 1 dərəcə artırmaq üçün isə 2100 joul istilik miqdarı tələb olunur. 2 kg suyun temperaturunu 1 dərəcə artırmaq üçün 8400 joul, həmin kütləli kerosinin temperaturunu 1 dərəcə artırmaq üçün isə 4200 joul istilik miqdarı sərf olunur. Deməli, istilik miqdarı cismin kütləsi ilə düz mütənasib asılıdır. Q mütənasibdir M. 1 kg suyun temperaturunu 10 dərəcə Selsi artırmaq üçün 42 min joul, həmin kütləli kerosinin temperaturunu 10 dərəcə artırmaq üçün isə 21 min joul istilik miqdarı tələb olunur. Deməli, istilik miqdarı cismin temperaturunun dəyişməsindən düz mütənasib asılıdır. Q mütənasibdir delta T. Kütləsi 1 kg olan maddəni 1 dərəcə qızdırmaq üçün tələb olunan istilik miqdarına maddənin xüsusi istilik tutumu deyilir. Kiçik C hərfi ilə işarə olunur. Vahidi C bərabərdir 1 joul bölünsün kilogram vurulsun dərəcə Selsi. Cədvəldə bəzi maddələrin təcrübədən təyin edilmiş xüsusi istilik tutumları verilib. Məsələn, qurğuşunun xüsusi istilik tutumu 140 joul bölünsün kilogram vurulsun dərəcə Selsidir. Poladın xüsusi istilik tutumu 500 joul bölünsün kilogram vurulsun dərəcə Selsidir. Suyun xüsusi istilik tutumu 4200 joul bölünsün kilogram vurulsun dərəcə Selsidir. Qeyd etdiyim kimi, qurğuşunun xüsusi istilik tutumu 140 joul bölünsün kilogram vurulsun dərəcə Selsidir. Bu deməkdir ki, 1 kg qurğuşunu 1 dərəcə qızdırmaq üçün 140 joul istilik miqdarı lazımdır. Və ya 1 kg qurğuşunu 1 dərəcə soyutduqda ondan 140 joul istilik miqdarı ayrılır. Maddə bir haldan başqa hala keçdikdə onun xüsusi istilik tutumu dəyişir. Məsələn, suyun xüsusi istilik tutumu 4200 joul bölünsün kilogram vur dərəcə Selsidir. Buzun xüsusi istilik tutumu isə 2100 joul bölünsün kilogram vur dərəcə Selsidir. Qeyd edək ki, suyun xüsusi istilik tutumu çox böyükdür. Ona görə də isti yay aylarında Xəzər dənizi böyük miqdar istilik udaraq qızır. Nəticədə Xəzəryanı sahillərdə hava nisbətən sərin olur. Qışda isə əksinə, dəniz suyu soyuyaraq ətrafa böyük miqdarda istilik verdiyindən Xəzəryanı sahillərdə hava başqa yerlərə nisbətən mülayim keçir. Suyun xüsusi istilik tutumu çox böyük olduğundan o həm mənzillərin qızdırılma batareyalarında, həm də qızdırıcılarda işlətmək üçün ən əlverişli mayedir. Biz istilik miqdarının hansı kəmiyyətlərdən asılı olduğunu öyrəndik. İstilik miqdarını hesablamaq üçün cismin xüsusi istilik tutumunu, onun başlanğıc və son temperaturlarının fərqini və kütləsini bilmək lazımdır. Bu asılılıq düstur şəklində belə ifadə olunur. Q bərabərdir Cm delta T bərabərdir Cm mötərizədə T2 çıxılsın T1. Burada Q istilik miqdarı, M cismin kütləsi, T1 cismin başlanğıc temperaturu, T2 cismin son temperaturu, C isə xüsusi istilik tutumudur. 1 kg maddəni 1 dərəcə qızdırmaq üçün sərf olan istilik miqdarı xüsusi istilik tutumu, istənilən kütləli maddəni 1 dərəcə Selsi qızdırmaq üçün sərf olan istilik miqdarı isə istilik tutumu adlanır. Xüsusi istilik tutumu ilə cismin kütləsinin hasilinə bərabər olan kəmiyyət maddənin istilik tutumu adlanır. Böyük C hərfi ilə işarə olunur. Böyük C bərabərdir, kiçik C vurulsun M. İstilik tutumunu hesablamaq üçün cismin qızmasına sərf edilən istilik miqdarını temperatur dəyişməsinə bölmək lazımdır. Böyük C bərabərdir, Q bölünsün, T2 çıxılsın, T1. İstilik tutumunun vahidi 1 joul bölünsün dərəcə Selsi və yaxud 1 joul bölünsün Kelvindir. İstilik tutumunun fiziki mənasını araşdıraq. C-nin düsturunda T2 çıxılsın T1 bərabərdir 1 dərəcə Selsi yazsaq, C bərabərdir Q bölünsün T2 çıxılsın T1 bərabərdir
qeyd etdiyim kimi, T2 çıxılsın T1 fərqinin yerinə 1 dərəcə selsi yazaq. Onda Q bölünsün 1 dərəcə selsi bərabərdir Q alınır. Deməli, istilik tutumu ədədi qiymətcə verilmiş cismi 1 dərəcə selsi və ya 1 kelvin qızdırmaq üçün sərf edilən istilik miqdarına bərabər olan fiziki kəmiyyətdir. İstilik tutumu istənilən kütləli maddənin temperaturunu 1 dərəcə və yaxud 1 kelvin qızdırmaq üçün sərf olunan istilik miqdarıdır. Dərsimiz sona çatdı. Sağ olun.